İslam dininin ən vacib sayılan fərzlərindən biri onun təbliği və özünə məxsusluğunu nümayiş etdirən ayinləri sırasında Qurban Bayramı adlanan dini mərasim müsəlmanlar arasında geniş yayılan ayinlərdəndir. O, Quranın müəyyən etdiyi dini tələbdir, müsəlmanların rəayət etdiyi ümumi mərasimdir. İslam dinində Qurban Bayramı Böyük Bayram adlanır. Bayram günü məscidlərə xüsusi bayram namazı qılınır, dəvə, mal, qara, davar, qurban kəsilir. Vəfat etmiş əziz adamların xatirəsini yad etmək əlaməti olaraq evlərdə və qəbristanlıqlarda dua oxunur, ehsan verilir. Bu bayramın əsas mahiyyəti Allah yolunda kəsilmiş heyvanın ətini Allahın imkansız bəndələri ilə bölüşmək, onları sevindirmək və sevincinə şərik olmaqdır. Beləliklə, bu bayramın və ayinin də əsasında orucluqda olduğu kimi xeyirxahlıq, paklıq və Allaha inan və sevgi durur. Qurbanlığın şərtlərindən biri də odur ki, qurban kəsmək yalnız buna imkanı olan varlı adamların boynundan haqqdır. İmkanı olmayan adama isə qurban kəsmək vacib deyil. Qurban kəsmək üçün borc pula heyvan almaq İslamda təqdir olunmur. Çünki bu bayramın əsas mahiyyəti zənginlərlə imkansızların birliyi qardaşlığıdır. Bu bayramda hamı sevinməlidir. Varlılar Allaha xoş gedən əməli icra etdikləri və kasıbları sevindirdiklərinə görə kasıblar isə dünya nemətindən əldə etdiklərinə və başqalarından gördükləri mərhəmətə və qayğıya görə. İslam dünyasının ən müqəddəs bayramlarından sayılan Qurban Bayramı bütün müsəlman ölkələrində təntəraqla qeyd olunur. Azərbaycan müstəqillik əldə etdikdən sonra Milli Məclisin qəbul etdiyi 1992-ci il 27 oktyabr tarixli Azərbaycan Respublikasının bayramları haqqında qanununa əsasən Qurban Bayramı ölkəmizdə də dövlət səviyyəsində bayram edilir.